xidməti ərz elədim. Bu duanın məzmunu budur ki, Allah xitab edirik, Allah. O şey ki, sabahlarım qərardır, onun barəsində məndən sual eləyəsən. Mənə tövfik ver, mənim əlimdən tut. Onu indi əməli formada hazırlayayım. Eyni formada hazırlayayım, sənin dərqabı gətirim. O Səhifə-i Səccadiyyənin çox duası vardı, çox dəstləri vardı, çox ibrətləri vardı. Lakin onların gözü bu duadır ki, duayı məkarmun əxlaqda vardı. Bəli. Bunu çalışaq, örgəşaq və oxuyaq. Ərəbisi budur ki, Vəstəmilni bima təsəluni qədən ənhu. Vəstəmilni bima təsəluni qədən ənhu. Allah, mənim əlimdən tut, əməli və eyni formada o iki sən sabahlarım onun barəsindən məndən sual edirsən, mən onun əməlinə müvəffəq olam. Bazarda, tükanda, çüçədə, ailədə, həyat yoldaşlarının münasibətində, balalarımın barəsində nə mənə nemətləri ki, mən onları mənə vermisən. Həyatın hər cəhətin, hər cəhətin. Gecəsi, günüzü, ibadəti, işi nə mənə. O iki sən qərardır və gərək, yəni mütləq, şübhəsiz, məndən sual edəcəksən, mənim əlimdən tut, mənə tofiq ver, mənə hidayət elə, əməlimlə sənin suallarının cavabını gətirim. Yəni, əli boş gəlməyim. Bəli. O suallar var, əli dolu. Baş uca və əli dolu gəlim. Yəni, mənə, yəni, bu neməti, ömr neməti ki, vardı, öcür ki, sən məndən didirsən və istəyirsən, mən öcür bu ömrü boya başa yetirim. Bəli. Və çox bu önəmli bir şeydir. İmam Səccad Salamullah Aleyhin Səhifi Səccadiyyəsi bir tane dəstdir. İnşallah mənim əzizlərim alsınlar onun mənası. Nəyə müraciət eləsələr yaxşı olur? Səhifi Səccadiyyənin özü müxtəlif dillərə də tərcüm olub canımızdır. Bəli, özüdür. Azəri hər dillərə tərcüm olubdur və hərənin özünə görə bir nə deyirlər, bir hacəti var, bir dərdi vardı. Elə ona uyğun orada duaları vardı. Həm yol göstər və həm aldığı Allahdan belə istə və Allah sən o hacətləri və ehtiyacları verir. Bilirsiniz, yalnız insan olur bir anı olur ki, öz Allah ilə oturub danışmaq istəyir. Bəzən dilinə gəlmir kələmələr. O danışmanın yolunda. Onu göstərir bizə. İmamların bir rolları da budur ki, biz Xaliqlə, Allahımıza nə cür danışaq, əlaqə quraq, onu bizə öyrədiblər. Və Səhifə-i Səccadiyyə bu istiqamətdə bizə yol göstərəcək, yardım eləyəcək, əlimizi tutacaq ən önəmli və dəyərli qaynaqlardan birisidir. Bəli. Əziz dostlar, çox az vaxtımız qalır. Mən istəyirəm ki, birazdan əlbəttə, çün xanım Malik hələ hazırlamayıb, demək o aşı, necə deyərlər, süfrəyə necə veriləcək o hazırlama. Can Musa, bir dəqiqəlik əgər söhbətiniz varsa, siz buyurun, sonra mətbəxə keçək. Bizim imamlarımız xanım Musəvi, həm dua formasında İmam Səccad Salamullah əleyh, o 34 il ki imamət elədi İmam Hüseynindən sonra, bu dua forması ilə insanları tərbiyyət elədi, hidayət elədi, hazırladı. Ta İmam Baqir Bağır və İmam Sadıq. Bağır zamanda o yararlanan biraz o açılış məsələsi. Yəni zəmini məsələsi. İmam Baqir və İmam Sadıqa hazırladı İmam Zeynul Abidin. O vaxt ki İmam Zeynul Abidin salamullahi aleyh dünyasını tərk elədi. İstədilər bunu Baqir'a qusl versinlər. O hal ki İmam Hüseynin barəsində üz vermişdi, bu ağanın da barəsində üz vermişdi. Kərbəlada İmam Hüseyni istədilər bastırsınlar, gördülər İmam Hüseynin çiynində bir yara vardı. Nə qılış yarasıdır, nə ox yarasıdır, nə daş yarasıdır, nə atın nalın yarasıdır. Təəccüb qaldılar, bu yara nə yarasıdır? Nə yarasıdır? İmam Zeynul Abidindən soruşdular, bu yara ağa nə yarasıdır? Bunların bu qılış ox yarası deyil. Buyurdu, mənim atam gecələr o kisəni salardı çiyninə, içində çörək, yardım, yoxsullara verərdi. O kəndirin izidir, kəndirin onun yeridir. İmam Səccaddır salamullah ilə bu halındaydı. Yəni və onun da çiyni, o vaxt quslu verəndə gördü bir çiyinində bir yara vardı, bir vərəm vardı ki, gördü bir ləkbərdə o yardımlar yəni gələrdi onun yarasıydı.